Davam edirik. Səyyar asan xidmət avtobusu oktyabrın 16-sından İsmayıllı şəhəri Heydər Əliyev prospekti 55 ünvanında vətəndaşlara xidmət göstərir. Səyyar asan avtobusunun növbəti dayanacağı isə Ağdaş rayonu olacaq. 2013-cü ildən həyata keçirilən Səyyar asan xidmət vasitəsilə ümumilikdə 3 milyondan çox, 2024-cü il ərzində isə 136.931 vətəndaş müraciəti daxil olub. Xatırladaq ki, asan xidmət mərkəzlərinin olmadığı regionlardakı əhaliyə xidmətlərin çatdırılması və onların mərkəzlərə gəlmədən xidmətlərdən yararlanması üçün xüsusi təchiz edilən 10 xüsusi avtobus vasitəsilə səyyar formada əhaliyə xidmət göstərilir. Məlum olduğu kimi, asan xidmət mərkəzlərinin inzibati binaların olmadığı rayon və şəhərlərdə bu xidmətləri vətəndaşlarımıza daha əl çatan etmək üçün səyyar formada xidmət göstəririk. Məhz İsmailiyyə gəlincə artıq burada 17-ci dəfədir ki, səyyar asan avtobus vasitəsilə vətəndaşlarımızın xidmətindəyik. İndiyə kimi isə 62 min müraciət asanlaşdırılıb.